Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Həqiqətən də gündəmdə müzakirə olunmalı məsələlər çoxdur, amma mən də sizinlə razıyam ki, ən vacib olanı hal-hazırda xalqımızın gündəlik dolanışıq problemidir. Xüsusilə də soyuqların gəlməsi ilə və enerji daşıyıcılarının qiymətinin artması ilə bu qış azərbaycanlılar üçün yəqin ki, ən vacib məsələ artıq dolanışıqdır, sosial problemlərdir. Və bu günlərdə azərbaycanlıların bu sosial problemlərin həlli ilə bağlı ümidlərinə böyük bir zərbə gəldi hökumətdən. Sahil Babayev, təbii ki, hökumətin, ilk növbədə İlham Əliyevin mesajını cəmiyyətə çatdırdı ki, heç də ümid olmayın ki, Milli Şuranın, Xalq Cəbhəsinin apardığı bu kampaniya nəticə verəcək, verməyəcək və biz uşaq pulu verməməkdə qərarlıyıq. Cəmiyyətə bu mesaj çatdırıldı Sahil Babayevin dili ilə. Uzun müddət susmuşdular. Bunu öncədən mən mütləq deməliyəm, əziz həmvətənlər. Hökumətin müəyyən bir tərəddüdü var idi. Hətta bəzi hökumət nümayəndələri uşaq pulu məsələsinin müzakirə oluna biləcəyini də deyirdilər. Çünki hökumətin maddi imkanı var, bu barədə mən ətraflı danışacağım. Hökumət bilmək istəyirdi ki, nə dərəcədə hamılıqla azərbaycanlılar uşaq pulu üçün səfərbər olunublar. Əgər onlar bu səfərbərliyi görsəydilər, müşahidə etsəydilər, yəqin ki, geriyə addım atardılar. Amma çox təəssüf ki, bizim illər ərzində apardığımız millətin övladlarına uşaq pulu verilsin kampaniyasına heç də hamı qoşulmur. Baxın, ölkədə 2.636.000 nəfər uşaq var. Demək olar ki, əksər ailələrdə uşaq var. Yəni, bu problem bütün azərbaycanlıların problemidir. Hətta bugün bu problemi olmayan üçün sabah olacaq bu problem. Yəni, hamı bu işin həll olunması üçün öz səyini göstərməlidir. Amma çox təəssüf ki, bizim başlattığımız bu kampaniyaya dəstək verən insanlar ola bilsin ki, bəlkə bir neçə yüz min var. Amma milyonlarla insan mövqeyini açıq ifadə etmir. Və hökumət də xeyli tərəddüddən sonra gördü ki, hələ də milyonlar tərəfindən ciddi bir tələb yoxdur. İnsanlar bir təhər gününü başa vurmağın heyindədirlər. Onlar ciddi bir tələb irəli sürmürlər. Bir çoxları o qədər kasıblayıblar ki, sosial şəbəkələrdə ola bilmirlər. Yaxud sosial şəbəkələrdə olurlar, mövqelərini ifadə etmirlər, ümitsüzdürlər. Yoxsa artıq belə bir mübarizənin fayda verəcəyinə inanmırlar. Neysə. Hər halda onlar müşahidə etdilər ki, əksəriyyət uşaq pulu tələbini öz tələbi kimi bir mənalı şəkildə irəli sürmür. Və bundan sonra biraz qorxuları çıxdı və hökumətin təmsilçisi dedi ki, uşaq pulu verməyəcəyik, verməyə pulumuz yoxdur. Təqribən mənası belə çıxdı ki, hətta olsa da uşaqlara vermək lazım deyil, çünki Azərbaycanın demoqrafik problemi yoxdur. Yəni, azərbaycanlılar onsuz da artırlar. Bizim artım problemimiz yoxdur. Burada bir neçə ciddi səhvlərə yol verildi və mən onların hər birinə qısa-qısa toxunmaq istəyirəm. Birincisi, uşaq pulu verilməsini ölkədə demoqrafik problemlə əlaqələndirmək çox ciddi bir diletantlıqdır. Necə yəni demoqrafik problem yoxdur, ona görə biz uşaq pulu vermirik. Əgər ölkədə əhali artımı nisbətən də olsa varsa, bəs bu mövcud olan, hal-hazırda yaşayan, 3.6 milyon uşaq hansı şəkildə yaşamalıdırlar, necə böyüməlidirlər, onların sosial problemi necə həll olunmalıdır? Dövlət heç bir məsuliyyət daşımırmı bu qədər vətəndaşının qarşısında? Deməli ki, hökumətin bu barədə təsəvvürləri həddindən artıq yaratmazdır. Hökumətə elə gəlir ki, uşaq pulu yalnız demoqrafik problemi olan, yəni əhali artımı olmayan ölkələrdə olmalıdır. Hansı ki, bütün dünya təcrübəsi bunun əksini göstərir. Bu, ilk növbədə sosial problemdir. Bu, 2.6 milyon nəfər uşağın gələcəkdə onların içindən hərbçilər çıxacaq, vətənin müdafiəçiləri çıxacaq, bu ölkəni, bu dövləti irəli aparan insanlar çıxacaq. Demirik mi, uşaqlar bizim gələcəyimizdir? Bizim gələcəyimiz olan həmin o 2.636.000 nəfərin bugün necə yaşaması, necə böyüməsi, nə yeyib, nə içməsi, necə ola bilər ki, hökuməti heç narahat eləməsin? Məhz bugünkü problemin həlli üçün o uşaq pulu lazımdır ki, o uşaq indiki bu dekabr, yanvar aylarında isti evdə yaşaya bilsin.
Onun valideyninin imkanı olsun ki evini qızdıra bilsin, ona normal yemək verə bilsin, paltar ala bilsin, məktəb ləvazimətlərini alsın. O uşaq normal şəkildə böyüyə bilsin, xəstələnəndə tibbi xidmət ala bilsin. Bunlardan ötürü də həmin bu uşaq pulunun verilməsi. Deməli, hökumətin böyük bir qüsuru bununla bağlı. İkincisi, kim deyir ki, bizim demografik problemimiz yoxdur? Mən bundan əvvəlki proqramda qeyd eləmişdim. Sadəcə indi qısa şəkildə demək istəyirəm ki, son 5 ildə, əvvəlki 5 illə müqayisədə Azərbaycanda doğulan uşaqların sayı 135 min nəfər azalıb. 135 min nəfər. Yaxud başqa bir rəqəmə baxın. 2001-ci ildə Azərbaycanda 2 milyon 998 min nəfər uşaq olub. 3 milyondan 2 min əskik. İndi 2,6, 2 milyon 636 min. Deməli, 362 min nəfər uşaqların sayı 20 ildə azalıb. 362 min nəfər. Bu demografik problem deyil. Mütləq istəyirlər ki, Azərbaycanda da bəzi qərb ölkələrində olduğu kimi artıq əhali artımı minusla hesablansın. Bunu hamı görür axı ki, Azərbaycanlılar artıq övlad dünyaya gətirməyə çətinlik çəkirlər. Onlar bu barədə çox ciddi şəkildə düşünmək məcburiyyətində qalırlar. İndi bu günləri artıq bir evdə əgər 3-4 uşaq böyüyürsə, o çox uşaqlı ailə hesab olunur. Azərbaycanda çox ciddi şəkildə demografik problem var və bunu da hökumət fikirləşməlidir. Xüsusilə də ölümün də çox təəccüblüdür ki, artması şəraitində əgər bu qədər uşaq doğumu azalırsa, hökumət bunu da düşünməlidir. Və nəhayət, pulumuz yoxdur söhbəti. O haradan çıxdı ki, pulumuz yoxdur? Necə pulunuz yoxdur ki, dövlət başçısının, özünün, ailəsinin, yaxınlarının 24 malikanası çıxır Londonda? Bu kasıb ölkə olsa, nə yaxşı bəs bunun dövlət başçısı belə zəngin oldu? Siz axı ona başa düşdünüz ki, Azərbaycanda kimsə bu sözü ciddi qəbul etmədi ki, o qədər milyardlıq malikanalar dəri qutqal verindən qazandı. Deməli, ölkədə pul var. Əgər ölkədə pul yoxdursa, necə ola bilər ki, sadəcə bir şirkətin legallaşdırılmış dəyəri Paşa Holding'in 13 milyarda gəlib çıxıb. Bunu legallaşdırıblar, hələ Azərbaycandakı varidatın dəyəridir bu. Görün, nə qədər pul var ölkədə. Pul yoxdursa, bəs son bir neçə ildə bir neçə milyard manatı təkcə Rusiyadakı daşınmaz əmlak bazarına nəyə görə qoymuşsunuz? Verin bu millətin uşaqlarının pulunu. Necə yəni ki, pul yoxdur? Sokarın bir ildə 400 milyon dollar, 700 milyon manata yaxın vergi borcunu, kreditlərini silirsiniz. Nazirlər Kabinetinin qərarı ilə. Bu qədər millətin sərvəti hamısı verilib sokara və üstəlik də onun büdcəyə olan borcunu silirsiniz. Pul yoxdursa onu silməyin. Zəhmət çəksin sokar korrupsiyanı azaltsın öz şirkətində. Necə yəni pul yoxdur? Bircə beynəlxalq bank vasitəsilə o iri buynuzlu oliqarkların, Qənimət bəy sizin ifadədən istifadə elədim. Çox dəqiq ifadə eləmişsiniz. Həmin bax o iri buynuzlu oliqarkların yeyib dağıtdığı 11 milyard manatı dövlətin boynuna yüklədiniz. 11 milyard manatla neçə il bu millətin uşaq pulunu vermək olardı? Bircə beynəlxalq bank dələduzluğu ilə bu qədər millətə zərər vuruldu. Əgər bu ölkənin pulu yoxdursa, nəyə görə araşdırmadınız ki, Azərbaycan landramatı üzrə təkcə bir korrupsiya əməli üzrə 2 ilin ərzində 3,9 milyard dollar ölkədən hansı 4 offshore şirkətə pul köçürülmüşdü Londondakı 4 offshore şirkətə? Nəyə görə onunla maraqlanmadınız? 2 ildən artıq bütün bu 2,6 milyon uşağın uşaq pulusu idi. Ancaq bir əməliyyatda dələduzlar onu Azərbaycandan taladılar. Nəyə görə maraqlanmadınız? Əgər pul yoxdursa, nəyə görə hesabatını aparmırsınız ki, təkcə Azərbaycan dəmir yolları həmin o Kanada, İsveç şirkətindən lazım olan texniki avadanlıqları 5 dəfə artıq qiymətə alıb. 5 dəfə artıq qiymətə hal-hazırda İsveçdə məhkəməsi hələ də davam edir. Nəyə görə bəs Azərbaycanda kimsəyə deyilmir ki, nəyə görə sən malı dəyərindən 5 dəfə artıq qiymətə almısan? Bütün dünya dəyib bir-birinə, amma Azərbaycanda bu pul axtaran yoxdur. Deyirsiniz, pulumuz yoxdur. Pul yoxdursa, nəyə görə bütün bu milyardlarla ayrılan təmir tikinti xərclərində
çox böyük milyardlıq atqatlar baş verir. Nəyə görə ölkədəki tenderlər, hətta Qarabağda bugün bərpa adı ilə keçirilən tenderlərin hamısı qapalı, məlum, qeyri-məlum şirkətlərə verilir, əl altınca. Tez bazar şirkət qeydiyyatdan keçirdirlər, böyük tenderlərin qalib eləyirlər. Özü təkcə bunu keçmişin o böyük oliqarxları eləmirdi. İndi İlham Əliyevin islahatçı nazirlər adı altında cəmiyyətə təqdim elədiyi adamlar da bu işlə məşğuldurlar. Bugün də eyni iş başa verir. Pulu olmayan ölkədə bir körpü üçün, bir deməli yol qovşağı üçün 500 milyon manat xərclənər. Yalnız bir yol qovşağı üçün. Bu qədər pullar çölə tökülərkən necə durub deyə bilərsiniz ki, uşaqlara verməyə pulumuz yoxdur? Və siz deyilsiniz bütün il boyu büdcəmizdə profisit var deyən, o profisiti xərcləyin uşaqlara. Və siz deyilsiniz il boyu daim fəxr edirsiniz ki, Azərbaycanın neft fondunda bu qədər rezervimiz var. Bu neft fondu ancaq elə indiki hakimiyyətdə olanların mənimsəməsi üçündür, ancaq korrupsiya üçündür. Bəs gələcək nəsillərin payı, bir halda ki, onsuz da dövlət büdcəsinə neft fondundan hər il 2-3 milyard dollar əlavə pul transfer olur, illik qazancımızdan əlavə. Yəni bugün hal-hazırda neçə ildir ki, Azərbaycanın neftdən, qazdan, satışından qazandığı pulun üstünə də neft fondunun keçmiş pullarından 2-3 milyard qoyulub verilir büdcəyə. İndi biraz da artıq qoyulsun. Gələcək nəsillərin də haqqıdır. Ona görə də bugün Azərbaycanlara durub demək ki, bizim pulumuz yoxdur uşaqlara verməyə. Bu milləti ələ salmalıdır. Sonra da ardınca əlavə eləmək ki, bilirsiniz bunu biz versək belə, burada korrupsiyalar. Nəyə görə milləti özünüzə güldürməkdən ləzzət alırsınız? Hansı sahənizdə korrupsiya yoxdur ki? Nəyə görə məhz uşaq pulunda korrupsiya olacaq? Saxta yolla valideynlər adlarına uşaq yazdıracaqlar. Uşaq var, uşaq pulunu alacaq. Yoxdur, vermə. Nəyə görə burada korrupsiya olmalıdır ki? Bütün başqa sahələrdə korrupsiya yoxdur. Bütövlükdə bu sahələrin hamısında, büdcədən xərcləmələrin hamısında daha çox korrupsiya yoxdur. Əksinə, ən şəffaf sahə uşaq pulu olmalıdır. Konkret olaraq müəyyənləşdirirsən, uşaqlara nə qədər pul verilməlidir? Orada əslində korrupsiya eləməkdən ötürü çox böyük dələduz olmaq lazımdır. Necə onu eləmək olar axı? Və bununla necə cəmiyyəti özünə güldürmək olar axı? Bütün sahələrdə korrupsiya var, ancaq biz uşaq pulu vermirik ki, burada birdən korrupsiya olar. Beləliklə, əziz həmvətənlər, hökumətin, bir daha vurğulayıram ki, biz bu məsələdə səhv eləməyək. Əlbəttə ki, Sahil Babayevin fəaliyyəti hər cür tənqidə layiqdir, biz hər fürsətdə onu vurgulayacaq. Amma öz başına eləmir bunu. Biz o səhvə düşməyək, hesab eləməyək ki, bu məsuliyyət tək onundur. O birbaşa İlham Əliyevin bu sahədəki sözünü deyir bizə. O İlham Əliyevin mesajını çatdırır Azərbaycan cəmiyyətinə. Necə yəni, bütün milləti maraqlandıran bir mövzudur. İlham Əliyev yaxşı bilir ki, bu mövzu ölkədə ən azı 9 milyondan artıq insanı maraqlandırır. Bəlkə də 10 milyonun hamısını maraqlandırır. Və hansısa məmur öz başınadırmı ki, bütün ailələri maraqlandıran bu mövzuda belə bir sərt bir mövqe ifadə eləsin. Bu hökumətin mövqeyidir, İlham Əliyevin mövqeyidir və biz buradan özümüz üçün nəticələr çıxarmalıyıq. Deməli, biz xalq olaraq öz haqqımızı bu günə qədər layiqincə tələb etməmişik. Hamılıqla tələb etməmişik. Bilirsiniz, mən sizinlə açıq danışacağım. Hansısa siyasi məsələlər olanda, əksəriyyətin bu məsələyə bicanə qaldığını görəndə, mən buna haqq qazandırmasam da, amma başa düşə bilərəm. Siyasi məhbus məsələsi olsun, seçki azadlığı məsələsi olsun, işgəncə məsələsi olsun, hətta korrupsiya məsələsi olsun. Kimlərsə düşünə bilər ki, qoy ictimai siyasi fəallar, müxalifətçilər bu işlərlə məşğul olsunlar. Amma uşaq pulunu da yalnız müxalifətin, vətəndaş cəmiyyətinin üzərinə necə buraxmaq olar? Axı bu sizin hər birinizin gündəlik dolanışıq problemidir. Nə qədər çətindir ki, heç olmasa sosial şəbəkələr üzərindən gündə bir dəfə buna ehtiyacınız olduğunu açıq ifadə edəsiniz. Açıq aşkar hər fürsətdə İlham Əliyevə, hökumətə bu mesajı verəsiniz ki, biz bu haqqımızı almaq istəyirik. Biz başa düşürük ki, bu bizim haqqımızdır. Bütün dünyada bu haqq qorunur. Biz Azərbaycanlıların da buna ehtiyacımız var və biz bunu tələb edirik.
Bunu normal, mədəni, çubarcasına tələb eləmək niyə olmasın axı? Ona görə də əlsən vətəndər, əlbəttə ki, hökumətin bu sahədəki fəaliyyəti çox saymaz yana fəaliyyətdir, anti-xalq fəaliyyətdir, amma bizim də məsuliyyətimiz var. Biz də haqqımızı yaxşı tələb eləmirik. Ona görə də ruhdan düşməyək, daha bir il uşaq pulusuz azərbaycanlılar başa vururlar, amma qətiyyən tabi olmalı deyilik bu vəziyyətlə, barışmalı deyilik. Yenə də hər fürsətdə bu günləri yox deyiblər, bu o demək deyil ki, sabahları hə deməyə məcbur olmayacaqlar. Biz bunu əvvəllər yaşamışıq, mən təkrar yada salmaq istəmirəm. Bugün yox deyilən şeylər sabahları hə ola bilər. Ona görə də hər fürsətdə haqqımızı tələb eləyək, xüsusilə də uşaq pulu məsələsi bütövlükdə bu xalqı birləşdirən məsələdir. İndiki və gələcək nəsillər üçün lazım olan məsələdir. Bütün siyasi qüvvələr bu məsələyə mövqeyini ifadə eləməlidir. Xalq da bu prosesin monitoringini aparmalıdır, tələb eləməlidir, üstündə durmalıdır, israr eləməlidir.